Saforası adı o şəkildə gedir. Hətta tibbdə Yapon saforasının meyvələrindən və qönçələrindən istifadə olunur. Amma Azərbaycanda da bitir. Kifayət qədər rast gəlmək olar. Biz ona görə dekorativ bitkilər xalq təbabət kitabına da saldıq. Yəni bizim parklarda da geniş şəkildə görə bilərlər. Safora, yəni Yapon saforasının meyvəsinin tərkibini mən qeyd eləyəcəm. Daha çox 17-30%-ə qədər rutindən ibarətdir. Kversetin, izokversetindən ibarətdir. Və əsas təsir edici maddələri, təsiri xüsusiyyəti xolesterin miqdarını aşağı salmaq və damar divarını qoruyucu effektə malikdir. Saforanın qönçələrindən və meyvələrindən tibbi praktikada dəmləmə və spirtli çıxarış formasında istifadə olunur. Safora çəkilədikdən sonra onu qönçə hissəsini yığmaq olur. Bir də yəni salxım kimi içərisi lobyaya bənzər şəkildə meyvələr olur, ekranda Yəni lobi gördüyü kimilər kimi. də əslində Bəli. qalır, bəli. Və saforanın hər iki formasında sadəcə olaraq onlar dərildikdən sonra qurudulmalıdır və sonra istifadə olunur. Qönçələrindən həm istifadə etmək olar və meyvələrindən də qeyd elədiyimiz kimi saxlanılıb qurulduqdan sonra spirtdə çıxarış formasında istifadə etmək olar. Safora bitkisini kimlər və nədə istifadə edə bilərlər? Safora bitkisini adicə göz damarlarının zədələnməsi olan, kapilyarların keçiriciliyi pozulan insanlarda, aşağı ətraf damar problemləri olanlarda, az yaşlılarda və yaxud da yaşlılarda yaddaş pozunluğu olan insanlar Saforadan istifadə edə bilərlər. Çünki Safora tibbi praktikada daha çox da qan dövranı yaxşılaşdıra bilən, damar divarını qoruya bilən və durulaşdırıcı effekt verən bitkilər sırasına daxildir. Həmçinin bəzi beyin qan dövranlarından müşahidə olunacaq, pozulması ilə müşahidə olunan xəstəliklər var ki, bunlarda geniş istifadə olunurdu. Hələ Rus xalq tələbətində distirkulyator ensefalopatiyalarda istifadə olunub, daha sonra beyin qan dövranının pozulması ilə müşahidə olunan digər xroniki xəstəliklərdə istifadə olunub. Daha çox da yaddaş və zehni funksiyası daha yüklənən insanlar Saforadan istifadə edə bilirlər. Saforanın belə istifadə edəmək olur. 10 qramlıq götürülür Saforanın meyvəsi, doğranılır və 200 ml qaynar suda dəmlənilir. Gündə 2 dəfə eyni qayda ilə yeməkdən 20 dəqiqə sonra daxilə qəbul olunur. İkinci bir hazırlanma xüsusiyyəti var. Saforanın meyvəsi götürülür 1 stakan qədər, qeyd edək ki, 100 qrama qədər götürülür meyvəsi, doğranılır. Sonra onu 1,5 litr 70%-li spirtdə saxlanılır. 20 gün saxladıqdan sonra süzülür və alınmış məhlul damcı şəklində daxilə qəbul edilir. Bu daha çox istifadə olunur ateroskleroz xəstəliyində, revmatik xəstəliklərdə və daha çox beyin damarlarının skleroz xəstəliklərində geniş istifadə oluna bilir. Və Saforanın dəmləmə şəklində istifadəsini isə aşağı ətraf damarlarında düz bağırsaq varikoz genişlənmələr zamanı və aşağı ətrafın damar genəlmələrində geniş istifadə oluna bilər. Saforanın əlavə təsirləri də var. Zəif sidik qovucu effektə malikdir, təzyiq aşağı salacaq effektə malikdir və ürək döyüntülərini azalda bilir. Ona görə Saforanın meyvəsi ürək ritmi pozulan insanlarda yemişanla bərabər istifadə oluna bilir. Beyin funksional dəyişikliklərində, yəni yaddaş pozunluğu olan insanlarda isə daha çox istifadə olunur Ginkgo biloba'nın yarpağı ilə birlikdə. Saforanın maraqlı təsirləri ondan ibarətdir ki, bir sıra bitkilərindən yanaşı istifadə etmək olar. Məsələn, söyüdün qabığını qeyd edək, atışabaldını qeyd edək, xəşəmini qeyd edək. Bəli, öksütünlə çox qəşəng onların sinerji təsirləri var. Bir də onu qeyd edim ki, Ümumdünya Diabet Günlüyüdür və onunla əlaqədar mən şəkərli diabetləri onu da bilmərik. Yəni bizim verilişimizdə də adətən bir çox reseplər ilə verilişimizi də buna həsr etdik başlanğıcda. Bəli, səsləndirdik və mən Saforanı şəkərli diabetdə necə istifadə etmək olar, onu da qeyd eləmək istəyirəm. Şəkərli diabetdə istər Safora, istər Ginkgo biloba yarpağı eyni miqdarda götürüb dəmlədilib, yeməkdən sonra istifadə olunanda şəkərin miqdarını aşağı sala bilir. Günün birinci və ikinci yarısında istifadə edəsələr çox yaxşı effekt verə bilər. Yanaşı olaraq da keçi sədəfi bitkisi, yəni çəpşotun da axşama doğru saat 8-ə qədər 10 qram və yaxud da çəkisi 80 kq-dan çox olan insanlar 20 qram miqdarında götürüb daxilə qəbul edə bilərlər. Və Safora bitkisini bəzi damar qan sulandırıcı dərmanlar və yaxud da damar divarına təsir göstərən dərmanlarla yanaşı istifadə etməyi məsləhət görmürük. Onlardan antagonist təsir göstərə bilər. Mədə bağırsağın aktiv qanaması olan xəstələrdə və qeyri-spesifik xoralı kolit və
Crohn kimi xəstəliklərdə saforanın istifadəsini məsləhət görmürük. Hamiləlik dövründə və laktasiya dövründə saforadan istifadə olunmasın. Uşaqlara gəldikdə isə 4 yaşa qədər istifadəsini məhdudlaşdırılır, amma 4 yaşdan yuxarı hər kəs rahat şəkildə istifadə edə bilər. Və safor haqqında biz hər dəfə qeyd edirik, bu dəfə də qeyd etdiyimiz əsas nüanslar ondan ibarətdir ki, daha çox sinir, damar və oynaq xəstəliklərinin bir arada olduğu xəstəliklər var ki, xronik xəstəliklər, birləşdirici toxuma xəstəlikləri, sistem xəstəlikləri kimi qeyd edək. O xəstəliklərdə qoruyucu və yanaşı terapiyada saforanı qönçələrindən istifadə oluna bilər. Mən hətta bəzi həkimlərdən belə praktikada istifadələrindən qeyd edə bilərəm ki, göz damarlarına, istər böyrək damarlarına, vəqtaşı artıq damarlarına təsir göstərir. Dövranında daha çox çiçəklər çox effektivdir. Bəli, qönçələrindən. Amma mədə xəstəliklərində, məsələn, tutaq ki, çiçəkləri deyil, daha çox meyvələri, yəni o lobiya kimilər daha çox istifadə olunur, amma orada da həmən çiçəklərdir. Mən praktik bir şeyə qeyd edeyim. Məsələn, pneumoniya və yaxud hər hansı bir ağzəni xronik xəstəliyin keçirən insanlarda onlar bəlləqəmi xaric edən zaman yanaşı bir xəstəlik olmasa belə, biz ona tam hemoptiziya demirik, bəlğəmə qarışmış qan belə gələ bilir. Yenə digər xəstəlikləri mən qeyd etmirəm. O, insanları narahat edir və deyirlər ki, yəqin ki, ağciyərim daha ağır problem var. Rentgen və komputer tomografiya olunur, bir ciddi bir dəyişiklik yoxdur. Bəlğəmin ümumi müayinəsində də ciddi dəyişiklik yoxdur. Həmin bəlğəmin özünün səs çıxan zamanı xırda kapilyarları zədələyə bilir. O kapilyarların zədələnməsinin qarşısını almaqdan ötürü, məsələn, mən bir çox pneumoniyal xəstələrdə, bronxoktazial xəstələrdə müalicədən sonrakı dövrlərdə saforadan istifadə edirəm. Çünki bəlğəm gətiricilər istifadə edəndə belə qeyd edir, məsələn, dəvədabanı və bağa yarpağı, şirin biyan kimi bitkilər kirpikli epiteli qıcıqlandırıcı təsirlər verə bilirlər. Ona görə biz 1 yaşdan aşağı uşaqlara istifadəsini məsləhət görmürük. Amma o bitkilərlə bəlğəmi nə qədər xaric edən zaman həm konsistensiyası sərtdirsə zədələnmiş təsir göstərə bilir və xəstə içində psixoloji olaraq negativ rəy yaranır ki, bəlğəm gəlir, amma bəlğəmə də qatışmış qan ola bilir. O az müddətlərdə ola bilir. Həmçinin saforanı mən həmin dövrlərdə 20 qrama qədər istifadə edə bilirəm. Yəni dozasındakı dəyişikliklər də eləyə bilirik.